Tovuzun yuxarı öyüzsüzlü kəndində vətəndaş Anar Süleymanova məxsus ev qarət edilib. Evin sahibinə xəsarət göstərilib. Az yaşlı isə şiddət görüb. Qapını döyərək özünü su idarəsinin əməkdaşı olaraq təqdim edib. Bu zaman Süleymanovlar ailəsinin gəlini Sevinç Süleymanova qapını açdıqdan sonra isə üzü maskalı şəxs çirkin niyyətini açıqlayıb. Ondan evdəki pul və zinət əşyalarının yerini soruşub. Qadın onun suallarını cavab verməyib və onun həyətdən çıxmasını tələb etdikdən sonra dırnaqarası qəhrəman ona bir neçə xəsarət yetirərək mənzilə daxil olub. Ev sahibinin iddiasına görə mənzildən 40 min manat nəqd pul və 5 min manat dəyərində qızıl zinət əşyası oğurlanıb. Məni çağırdı, bir də gördüm anarı çağırdı ki, Naimama təcili buraya gəl. Gəldim, dedim, abala nədir? Dedi ki, Naimama dedi. Gəlib qapını döyüblər, gəlin qapını açıb. Açanda kim deyib, su içiyəm adından. Gəlib gəlini xəcərlərdə yetiriblər. Körpə nəvəmi də boğublar, deyənkilər ki, pulun yerini deyib. Uşağı böyle boğanda gəlin badar olub, deyib, pul oradadır, qızılım da oradadır, götürün aparır. Gəlini də güclü xəsarətlər yetiriblər. Xəsarət alan evinin xanımı 39 yaşlı Sevinç Süleymanova hadisə yerinə cəlb olunan təcili tibbi yardım briqadası tərəfindən tibbi yardım göstərilib. Hüquq mühafizə orqanları əməkdaşları da hadisəyə cəlb olunub. Hadisə yerinin müayinəsi zamanı evə oğurluğa girən şəxsin ev sahibinə yazdığı mesaj da üzə çıxıb. Dırnaqarası qəhrəman ev sahibinə törətdiyi əməl barədə polisə məlumat verərsə, onun qızlarını da öldürəcəyini deyib. Faktla bağlı Tovuz rayon polis şöbəsində araşdırmalar başlanılıb. Hadisəni törədən şəxsin axtarışları istiqamətində əməliyyat istintaq tədbirləri davam edir. Xanım Mircəfərli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.